Kəlbəcər rayon polis şöbəsinin əməkdaşları rayonun işğaldan azad edilən, lakin minalardan tam təmizlənməyən ərazilərinə icazəsiz keçməyə cəhd göstərən şəxslərin qarşısını alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, rayon ərazisinə daxil olmaq istəyən 5 nəfər saxlanılıb. Həmin şəxslər saxlanıldıqdan sonra polis şöbəsinə dəvət olunublar. Onlarla profilaktik söhbətlər aparılıb, gizlədilmə ehtimalı olan mina və partlayıcı vasitələrin onların həyatı üçün təhlükə doğura biləcəyi barədə xəbərdarlıq edilib. Həmin şəxslər barəsində inzibati qaydada tədbir görülüb. Yılmar Məmmədli, Baku TV.